Gördüyünüz gibi maşından artıqsanız. Masallı rayonuna intensiv yağan yağışlar ərazidə maşınların hərəkətinə maniyyət öyrədib. Görüntülərdə göründüyü kimi avtomobillər suyun içində qalıb. Həmin görüntüləri təqdim edirik. Gördüyünüz gibi maşından artıqsanız qalıb. Bu kəndə artıq buradan su yol tapdı, kəndi su bastı. Yani bacaran evinden çıxır, bacarmayan da ki Allah özü kömək olsun. 190 artık kalıp suyun içinde. Gördüğünüz gibi maşınlar artık sönüb, kalıp suyun içinde. Polislerimiz de buradadılar, biz de deyəsən kalacaq suyun içinde, Allah özü kömək olsun. Həsən çox bu qırağa çıxma. Həsən qırağa çıxma. Həsən bas oyna, deyəmə qırağa çıxma. Yüzgünü görürsün, çok çəkin dağla yüzgünü. Yüzgünü ne inirsən, daha qabağa çıxma. Sağa çıxma. Suyu. Sen de hala geçsin. Gördüğünüz gibi suyun kendi suyun altındadır. Allah razı kendine olsun. Artık su buranı basıp. Yani bu yerim.